Hakim Əlim çıxışınızda bildirdiniz ki, Qafqaz, Cənubi Qafqaz bölgəsində hava məkanı tam açılır. Yəni bugünkü məlumatlarda da bir yeni xəbərlər vardı vs. Çox qısaca bununla bağlı şərh istəyirəm. Bilirsiniz ki, uzun müddət idi Azərbaycan Ermənistan üzərindən Naxçıvana uçuşlar edə bilmirdi. Bu müəyyən dərəcədə həm əlavə xərclər, həmçinin də məsafəni uzadırdı. Ancaq Bakı-Naxçıvan, Bakı reysinin ilk dəfə məhz Ermənistan hava məkanından istifadə etməklə işə düşməsi müəyyən dərəcədə bizi sevindirir və onu deməyə imkan verir ki, artıq Zəngəzur koridorunun ən azından hava məkanından istifadəyə biz başlamışıq. Bu, onun siqnallarını verir ki, tezliklə Zəngəzur koridoru tam olaraq işə düşə biləcək, qarşı tərəfdə öz öhdəliklərini yerinə yetirəcəkdir. Eyni zamanda Ermənistan da Azərbaycan hava məkanından istifadə edəcək. Bu, sülhə doğru, danışıqlara doğru məncə atılan müsbət addımlardan biridir.